Uşaq evindən şikayet edən yeniyetmə Respublika Psixiatriya Xəstəxanasına yerləşdirilib. Əməkdaşımız Hürri Əliyeva məsələ ilə bağlı araşdırma aparıb. Bir neçə gün öncə Xətai rayonu 3 saylı uşaq evinin yeniyetmə sakini 16 yaşlı Məhəmməd Hacıyev sosial şəbəkələr vasitəsilə müraciət edərək olduğu uşaq evində qida ilə bağlı problemlərin olduğunu bildirdi. Sürət bu buyda, yəni çıxsaq bu buydadır. Sürət bu buydadır. Sürəyə baxsa min şükür, yəni naşükür eləyəmirəm. Mən özümə görə demirəm, onlara görə deyirəm. Mən nə olsa yiyərəm. Və o uşaqlar o çörəyindən doymur, qup-qurudur çörək. Bu videodan sonra Məhəmməd Hacıyev bir nömrəli Respublika Psixiatriya Xəstəxanasına yerləşdirilib. Uşağın bu videodan sonra xəstəxanaya yerləşdirilməsi sosial şəbəkə istifadəçiləri tərəfindən bir mənalı qarşılanmadı. Bu zaman belə bir sual yaranır. Yeniyetmənin xəstəxanaya yerləşdirilməsi doğrudurmu? Məsələ ilə bağlı 8 il söz gedən uşaq evində qalan Məhəmmədin qardaşı Əli Hacıyevlə həm söhbət olduq. O bildirdi ki, əslində Məhəmməddə hələ kiçik yaşlarından ailədə aldığı travmalar səbəbindən psixoloji gərginlik yaranıb. O əlavə etdi ki, qardaşının müalicəsi bitdikdən sonra onu öz himayəsinə götürəcək. 2018-ci ildə evladlığa verəndən sonra içkiyə başladı, siqaret çəkməyə başladı, tərbiyəsində pozğuntular başladı. Dağlaşdı, psixoloji olarak biraz pozuldu. Sonra qaytardılar uşağı, imtina elədilər, qaytardılar. Qaytardılar, mən himayəyə götürdüm qardaşımı. Qardaşım yenə qəbul eləmədi. Avaralandı, orada, burada. Sadəcə olaraq psixologiyasında problem var. Sağalmasını istəyirəm ki, xəstəxanada yatsın, müalicəsini alsın, yenə də öz himayəmə götürüb özüm baxacağım uşağı. Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsindən bildirdilər ki, Məhəmmədin həkimi ilə onun psixoloji vəziyyəti və diaqnozu barədə müvafiq danışıqlar aparılıb. Ümumiyyətlə, uşaq müəssisələrinə yerləşdirilən uşaqların çoxunda müəyyən travmalar olur. Yəni, həmin müəssisələrdə yaşayan uşaqlarda müəyyən həyat çətinlikləri yaşayırlar, müəyyən hadisələrin şahidləri olurlar. Yəni, çox uşaqlar orada, əksər uşaqlar travmatik uşaqlar olur. Ona görə də yəni, bu vəziyyətdə də biz deyə bilmərik ki, xüsusilə müəyyən bir böyük bir problemləri var uşağın. Sadəcə müəyyən dərəcədə, müəyyən müddətə müalicə alınması daha məqsədə uyğun hesab olunur. Məhəmmədin vəziyyəti ilə bağlı üz tutduq bir saylı Respublika Psixiatriya Xəstəxanasına. Xəstəxananın həkimi üzünün göstərilməsini istəmədi, amma bildirdi ki, yeniyetmənin vəziyyəti stabildir. Məhəmməd davranış pozuntuları ilə əlaqədar bizim xəstəxanaya qəbul olunub, müayinədən keçib, hal-hazırda müalicə alır. Vəziyyəti yaxşılaşır. Onu da qeyd edək ki, Məhəmməd hələ kiçik yaşlarından anasını itirib. Ondan sonra atası hər iki övladından imtina edib. Biz isə böyük səs-küyə səbəb olan məsələni diqqətdə saxlayacağıq. Hürri Əliyeva, İlqar Abdullayev, İTV Xəbər.